Sədi əqlin bəhrəsi olaraq bir dənə söz deyir. Əqlin bəhrəsi olaraq. Deyir ki, çor rəsibi turi sina. Hələ ki getdin turi sinaya, hələ ki çatdın. Çor rəsibi turi sina ərini məqovə boğzar. Elə ki turi sinaya çatdın, ərini demə, özünü göstər mənə demə. Keç get. Niyə? Ki nə yarzədin təmənna bi cavabı lən tarani. Heç dəyməz bu təmənna ağız açmaq, onsuz da sənə yox deyəcək. Tura gəldin ki, çatdın Tur dağına, Rəbbüvə deməkdən ki, özümü göstər mənə. Çünki bu ağız açmağa dəyməz, onsuz da sənə yox deyəcək. Gedişatdan görürsən ki, bu nəyin bəhrəsidir? Əqlin bəhrəsidir. Bir adam ki, sənə etiraz edəcək, ona heç ağız açmağa dəyməz. Bu qanundur. Amma bu adamdır, bu Allahdır və bu eşq məsələsidir. Ona görə rəhmətli Hafiz eşqdən çıxış eləyib söz deyir, buna cavab verir. Eynən o mövzuda, amma onun əksin deyir. Çorrəsi beturi sina ərini beqovə boğzar. Hələ ki turi sinaya çatdın, ərini deginən sonra keç. Niyə? Ki sədayı dost beşno, nə cavabı ləntərani? Te ki yarımın sesini eşidəsən. Qoy ləntərani də disə sənə. Tek ki, bəhrəsi bu idi ki, ağız açma, onsuz sənə yox deyəcək. Eşq deyir ki, ağız aç, eybi yox, qoy yoxdur desin, tek onun səsini eşidəsən. Əqlin sözü bunu ilə qutarır, deyir, danışma və səlam da. Amma eşqin sözü qutarmır. Necə qutarmır? Çünki ondan da bir dənə güclüsün deyiblər. O fikirdən də, həmən mövzuda o fikirdən də güclüsün deyiblər. Rəhmətli Mövlana deyir bunu. Deyir, ərini kəsib qoyad ki, tora nədidə başad. Ərini, özü göstər mənə, o kəs deyər ki, o səni görmür. Ərini kəsib qoyad ki, tora nədidə başad. To ki, ba məni həmişə, çətərə, çələntərani. Sən ki, həmşə məni iləsən, nə tərə, ləntərani. Nə özü göstər mənə, zatən məni iləsən də. Eşqdə bir pillə də yuxarı getmək var səndimə. Bu sonsuzdur. Əqil bir kəlmə deyir, demə yenə. Demə, onsuz da yox deyəcək. Hələ bilirsiniz, bu ilə qutardı, qutarmı be? Bundan güclüsün də görəsən demək olar, deyib səndimə deyən et şair də deyir. Allah rəhmət etsin, Əllamə Təbətəbai deyib. Müfəssir Danvuz tanıyırsınız da, şair deyir ki, onların üçündən də güclüsün deyib. Deyir ki, Səhər amədən bə kuyət ki, bə binəməd nihani. Səhər getdim onun səri kuyinə, turi sinaya, güya. Səhər getdim onun səri kuyinə ki, gizlində görüm onu, gizlində baxım ona. Səhər amədən bə kuyət ki, bə binəməd nihani. Ərini nə qoftu, qoftuydu həzar elən tərani. Heç bir dəfə ərini özü göstər mənə deməmişdi, deməmişdim mən 200 dəfə mənə dedi ki, lən tərani, sənə mənə görə bilməzsən. Heç ağzımı açmağa qoymadı. Gedişata fikir verirsən, aşıq sındıq can zövq alır. Bu yolda, bu eşqin yolunda əziyyət çəkdiycən, eşq daha da artır. Ona görə ən böyük aşıq Hüseyndir. Çünki ən çox əziyyət çəkən. Əl bəla ulil vila. Bəla dostsundir. Dostu sınayarlar. Əziyyəti dosta verərlər. Dost dostun əziyyətini çəkməsə, dost olmur. Əziyyət dostluğa yetirir, çıxardır. Allah bir kəslə dost olmaq istəyir, əziyyət verir ona. Dostluğun imtihanı əziyyətləndir. Əgər hissləndirsəm səni, nə ilə döyərsəm məni məsələsidir ya. Birdən əziyyət çəksən, mənə nə cavab verərsən? Birdən mən pis iş görsən, nə reaksiya verərsən? Atıb gedərsən məni, yoxsa kim olmağımdan asılı olmayaraq yenə də kömək eləyərsən yanımda. Sabi, şərabi, pür səfadan bər mənə. Ehtiyacım var, mərizəm, süz dəvadan bər mənə. Bir pərinin hüsni yadı ilə çıxır təndən nəfəs. Ey səba, mümkünsə ətri aşinadan ver mənə.
bivəfayət dərd vermə. Qədrini hardan bilir? Vermisənsə, get çağır, al bivəfadan, vermə.